Sağ bir daha salam deyirəm dostlar sizi. Deməli birinci hissədə qamışın necə düzəlməsini sizə göstərdik. İndi sizə həmin qamışı cəlbəndən sonra qarğı dedik də ona, balıqçılar arasında qarğı deyir ona. Onu tam hazır vəziyyətə gətirməsini sizə inşallah göstərəcəyik. Demək dostlar, bax. Birinci bu hissədən bağlayırıq jilka. Jilka 5 nömrədən istifadə edir. Bak, dikkat getirin. Bu hissə belə. Bu hissəsindən bağlayırıq bir qarış. Və yuxarı hissəsin, yuxarı hissəsin. Belə bir möhkəm ipdən istifadə edirik. Bak, dikkat getirin. Bak, buranı bağlayandan sonra, buranı bağlayandan sonra 1 2 3 və yaxud 2, 2 də eləmək olar. Məsafə qısa olduğuna görə 2 eləyirik. Və bu hissəsini iplə bağlayırıq. Nə üçün iplə bağlayırıq? İndi sizə deyəcəm. Ona görə ki, bunu iplə bağlayırıq ki, bax, bu hissədə düğündür. Diqqətlə, baxın, bu hissə düğündür. Düğün pastayla oynadığına görə burada döyülür, tez qırılma ehtimalı var. Ancaq burada ip olduğuna görə, bu məsafədə, bax, bu məsafədə bu jilka pastayla hərəkətdədir. Həm amortizasiyası olur jilkanın, həm də qırılma ehtimalı az olur. Bak, bu ipin içərisində, yaxından çək, ipin içərisində bu jilka hərəkətdə olur. Bak, fikir verin, hərəkətdədir. Ona görə də qırılma ehtimalı azdır. Həm də amortizasiyası yaxşı olur. Üstünü zalitlə bağlayaq. İzolentləri müxtəlif rənglərdən istifadə edə bilərsiniz. Sarı rəngi olsa, qamış rəngi, qırmaq rəngi olsa daha yaxşı olar. Hissəni də bağlayaq. Çəkək və boyu ölçək. Bax, fikir verin. Paplavok. Paplavok təxminən 15 qramlıq paplavok. 15, 13, 14 təxminən.
Kenara geçmiş gibi göster. Bak bu hissemeyi tepleyin. Bak dikkatle kirgörün. Bak bu hissemeyi bak kirgörün. Bu ketir bunun içine. Bu da burada. Yani bu petle ondan öterdi ki istediğiniz cılkanı, istediğiniz tiyanı her an değişebilir. Bunu buradan çıkardırsan hazır petliler olur veya bu petli 2 dakikanın içerisinde sana iri balık olur, iri balık için möhkəm cılka veya hırda balık olursan hırda balık için nazik cılkanın 3 nömrə, 2 nömrə cılkalardan istifadə edersen, tiyaları değişebilirsen, tiyalar kırdatsa büyüdə bilirsen. Yani bunun ondan ötürü bunu kesmek lazım değil. Sonra güdel güdeli kız yani qarğının boyunda məsafə itir, yılqanın məsafəsi itir. Onun için bak belənsinə düzeltmeyi məsləhət görürəm, tepkilə düzeltmeyi. Dediğim kimi müxtəlif tiyaları dəyişə bilərsin, tepkilərini istifadə edin. Ve tiyanı hansı metoddan istifadə edərək bağlamasını sizə göstereceğim. Demek dostlar, tiyanı necə bağlayırız? Mən adıdan Marisco Uzi. Mən o düğündən istifadə edirəm. Baxın Marisco Uzi necə bağlanır. Bak, kim yerin? Bir. İki. Üç. Dört. Ve buradaki hisseden, bu hisseden, bak içinden keçirdirik. Bunu çekirik. Hazır. Yani bu etibarı düğündür. Bu heç vaxt açılır. Qırıla bilər, ancaq açıla bilməz. Artık kırmağımız hazır. Soğukkan da dostlar, bu hissesine yumuşak çıvıq damını, nesil bir şey yumuşak, jılkanı zərərləmək için nesil bir yumuşak ağacdan zaten kesilerek mühkün dayanmak için. Ve kuruşun bu kuruşun özünde. Yani o sıxmaq lazımdır. Sıxılsa genelde jılka zedelenmek için. Onun için çubuklardan istifadə edilerek imkan bir şey. Demek dostlar, bir daha başa salıram. Qarğımızı düzeltdik. Qarğımız düzeldəndən sonra bak bu hissedən bağladık. Buradan da bağlaya bilirsiniz, buradan da bağlaya bilirsiniz. Mən buradan bağladım. Yani bu göstermek içindir. Jilkanı bağladık. Üstündən iki dəfə fırladık jilkanı. Və bu hissəni ipək iplə, doladık ki bu hissədə jilka rahat hərəkət edə bilsin. Və jilkanı qarğının boyunca gətirdik. Bu hissədə petlə etməmişdən qabaq, paplaboku saldıq. Dalıcan qurğuşumu saldıq. Qurğuşum belə hərəkət də edə bilər. Bura nəsə bir çubuqdan yumuşaq bir şeydən salıb bərkidə də bilərsiniz. Yəni bu petlənin bu düğünü, bu qurğuşumu aşağı düşəndə saxlayır, aşağı yenmiş. Və bu hissəni petlə. Bu petləni, bak fikir verin. İstədiyiniz an dəyişə bilirik. Ha, çıxdı. Yenidən salırım yerinə. Və petləni edəndə də elə etmək lazımdır ki
qarğının boynunda olsun, artıq əsik olmasın. Tam qırmağımız hazırdır. Və bir də dostlar sizə göstərdim, tiyənin, bax fikir verin tiyə. Tiyənin bırın hissəsi bir azacıq çölə olmağı yaxşıdır. Çünki balığın ağzına gedəndə, bu düz olanda, içəri qatlananda, ağız hissədə balığın bilirsiniz də balığın ağzı hərəkətli olur. O sovuranda və tüpürəndə yemi harasa keçməlidir. Ancaq içəri olanda tiyə keçməyə yer tapmır. Ona görə də bu hissəyə fikir verin. Tiyə bir azacıq ya sola çıxmalıdır, ya sağa çıxmalıdır. Görünməyə necə eləmək lazımdır? İnşallah bilməyənlər baxaraq öyrənə bilərlər. Bizim bilənlərlə işimiz yoxdur, yəqədir. Burada məqsəd odur ki, hamısı önə görülməyənlər, hamısı önə. Biz bunu görürük bu həyətdir. Ola bilən var ki, bilməyənlər var. Bu gənclərlər, onsa biz də kimsəni öyrənin gəl gəlir. Yoxsa orada biri yazır ki, bir də görsən ki, nə olsun, bilirsən, baxır. Bilməyənlər o qədər ki, ha? Elədir, elədir. Vallahi. Biz bilənlərlə elədir. Nə işimiz var? Bilməyənlərə deyirik ki, öyrənsinlər. Seymur, dəfələrlə komentdə yazırlar, zəng ediblər. Məsələn, bax, bunun düzəlməyi barəsində. Artıq bizim qırmağımız hazırdır. Aparıb suda yoxlayaq. Demək dostlar, baxın. İndi suda yoxlayalım, görək həqiqətən də bizim qurğuşumuz ağırdırsa proqramı batıracaq. Normalsa normal səviyyədə, yəni bu 1 santi heç olmasa 1 santi yarım bizim proqramımız yuxarıda qalır. Yoxlayaq. Normal. Yaxşıdır, artıq bizim qırmağımız hazırdır. Balıq da hazırdır. İnşallah bu qırmaqla bax eləmsinə kilo yarımlıq sazanlar tutacaq. İnşallah. Hələlik dostlar, kanala abunə olmağı unutmayın. İnşallah yeniliklər olacaq. Bilməyənlər üçün müxtəlif balığa aid, quşa aid qırmaqlardan sonra balığın bizə tutmaq lazımdır, quşların bizə qovlamaq lazımdır, sizi məlumatlandıracaq. Hələlik.